Salam əziz izləyicilər, sizin Nəfəs Tədris Mərkəzinin Rus Dili Müəlliməsi Hüseynova Lamiyədir. Bugün sizinlə bir neçə sualların izahına baxacağıq, qəbul tipli suallarımızdandır. Ondan öncə sizə magistr səhifəmizi xatırlatmaq istəyirəm. Fes, altdan xətt, magistr səhifəmizə yazılaraq dərslərimizlə bağlı yeniliklərdən xəbərdar ola bilərsiniz. Eyni zamanda magistr dərslərimizə qoşulmaq üçün 077 507 70 80 nömrəsinə müraciət edə bilərsiniz. İndi isə keçək testlərimizə. Birinci sualımıza baxaq. Birinci sualımızda deyilir ki, найдите глаголы со значением состояния человека. İnsanın hal halını, hislərini bildirən, vəziyyətini bildirən biz fiil seçməliyik. Со значением состояния человека. Aha, писать yazmaqdır, bu bir məşğuliyyətdir. Заниматься məşğul olmaqdır, bu da bir məşğuliyyətdir. Ona görə A variantını silirik. B variantına baxaq. Deməli, grustit kədərlənmək, taskavat o da kədərlənmək, həsrət çəkmək mənasında işlənir. Ona görə insanın hal vəziyyətini bildirdiyi üçün B variantı düzgün cavabdır. Xadit bu hərəkət növüdür. Lijat uzanmaqdır, hərəkət növüdür. Skuçat bu da insanın daxili vəziyyətini, halını bildirir. Bu bizə uyğundur. Ancaq tarapit tələsdirməkdir. Bu da bir hərəkət növüdür. Plavit üzməkdir, yest yeməkdir. Bu da hərəkət növü olduğu üçün Y variantı da bizə uyğun deyil. Keçirik digər sualımıza. Настоящее время не образуется от глагола. Deməli, настоящее время fiilin 3 zamanı var. Настоящее, прошедшее и будущее время. Настоящее время indiki zaman, прошедшее время keçmiş zaman, будущее время isə gələcək zamandır. Deyilir ki, настоящее время не образуется от глагола. Hansı fiilindən indiki zaman düzəlmir? Hansı fiillərdən indiki zaman düzəlmir? Yalnız совершенный vittə olan fiillərdən. Совершенный vittə olan fiillərin müəyyən qaydaları var. Hansı ki biz onları o qaydalara baxaraq tanıya bilirik. Deməli, совершенный vittəki qlaqolların pristavkası olur. Onlar indiki zamanda işlənmir. Çox vaxt sufiksları ı, i ilə bitir. Gəlin baxaq. Xatit, deməli, xatit, xaçu, istəyirəm. İndiki zamanda işlənir. Ancaq zaxatit olsaydı, zaxatit. Hə, biz onda A variantını düzgün cavab götürərdik. Çünki zaxatit feilinin indiki zamanı yoxdur. Yalnız gələcək və keçmiş zamanı var. Zabalit. Zabalit, zabaliyu, v buduşim, gələcəkdə xəstələnəcəyəm. Əgər baleti olsaydı, zasız, sırf balet sözü olsaydı, onda həm, biz deyərdik ki, yox, bu feilin də indiki zamanı var. Amma burada, deməli, za pristavkası olduğu üçün bu feilin keçmiş zamanı və gələcək zamanı var. Ancaq indiki zamanı yoxdur. Düzgün cavab C variantıdır. Bu feilin keçmiş zamanı bitmişdi. Məsəl üçün, ya zabalil. Mən xəstələnirdim keçmişdə yox, mən xəstələndim. Bir də gələcək sadə zamanı var. Yəni, zabaliyu, xəstələnəcəyəm. Bilirsiniz ki, gələcək zaman ruslarda, yəni rus dilində bıç feili ilə də düzəlir. Ancaq bıç feil sizdə düzələn gələcək zaman var, ona sadə gələcək zaman deyilir. Əgər bu pristavka varsa, feil совершенно vittədirsə, yəni bitmiş formadadırsa, onda o fiil gələcək zamanını sadə formada, yəni özü şəkilçi ilə düzəldir. Tirpit dözməkdir. Tirpliu deyə bilirik indiki zamanda. Ubiqat qaçmaqdır. Ubiqayu qaçıram deyə bilirik. Jilat arzulayıram. Jilayu arzulamaq indiki zamanda da işlənir. Keçirəm növbəti sualımıza. Kakoy variant lişni. Variantlardan hansı fərqlidir? Təbii ki, bunun bir qaydası yoxdur ki, bu sualın qaydası nədir? İlk olaraq sözlərin hamısını oxumalıyıq, analiz etməliyik. Sonra isə içində fərqlənən bir sözü seçməliyik. Kakoy variant lişni sualı verildikdə adətən ya sözlər rodlara görə fərqlənir, yəni dördü bir rodda, biri isə fərqli bir rodda olur və yaxud çisloya görə, kəmiyyətə görə fərqlənir. Deməli, dördü bir yedisinin kisloda, yəni təkdə verilə bilər, ancaq biri isə cəmdə və yaxud padejdə fərqlənə bilər. Padejdə ki, məsəl üçün, hamısının şəkilçisi eyni olar, birinin şəkilçisi fərqli olar.
Ve bundan əlavə bu qrammatik fərqlənmədir. Yəni qrammatiçiska razliki. Bir də var leksiçiska. Yəni leksik cəhətdən fərqlənən sözlər. Nədir? Məsəl üçün 4 dənə heyvan adı verirlər, 1 dənə bitki adı verirlər, 4 dənə eyni peşə adı verirlər. Yəni üz-üzünə peşə adı verirlər, bir dənə məsəl üçün kitab adı verilə bilər. Yəni leksik cəhətdən ağlınıza gələ biləcək bütün fərqlənmələr ola bilər. İndi baxaq. Pitidnevni 5 günlük. Pitiletni 5 yaşlı. Pitimilyonni. Значит, 5 milyonluk. Pitigradusni 5 gradus. Pitigradusni 5 graduslu. Pitimesiçni 5 aylıq. Deməli görürsünüz, baxın, pitidnevni sözünün kökündə dnevni, yəni gün sözü isim var. Deməli bu sıra sayı ola bilməz. Bu sifətdir, sıra sayı deyil. Sözün özü sifətdir. Sonra pitiletni sözün kökündə let var. Let sözü isimdir və buna ı şəkilçisi, n sufiksi artıraraq buna sifət düzəldiblər. Sonra pitigradusni, gradus sözü isimdir. İsim sözünə n sufiksi və ı şəkilçisi artıraraq bundan sifət düzəldiblər. Piti mesiçni. Mesiç sözü isimdir. Yenə buna n sufiksi və ı şəkilçisi artıraraq bundan, üzr istəyirəm, bundan sifət düzəldiblər. Bəs piti milyonni necə olacaq? Gəlin baxaq. Buranı silim, təmizləyim. Daha rahat şəkildə görə bilək. Pitimilyonlu sözü deyə bilərsiniz ki, orada da milyon var. Onda o hansı nitq səsi oldu? Pitimilyonlu sözündə isə sözün kökü pət, yəni 5, digərlərində də 2 köklü sözdür. Həm 5-dir, həm cindir, həm pətdir, həm letdir, həm pətdir, həm gradusdur, həm pətdir, həm mesicdir. Ancaq pitimilyonlu sözündə 2 dənə say var. Pət və milyon. İkisi də saydı. Bu da saydı. Və bunlara ı şəkilçisi artıraraq bundan sıra sayı düzəldə bilər. Deməli, A, B, D və E variantları sifətdir. C variantı isə sıra sayıdır. Deyə bilərsiniz ki, mənim bunun asan yolu varmı? Təbii ki, var. Əgər bu tipdə sözlərin içərisində həm sifət, üzr istəyirəm, həm isim, həm say varsa, onda o söz 100% ki sifətdir. Yox, əgər sadəcə saydan ibarətdirsə, piti milyonni, piti milyardni sözlərindəki kimi, əgər say varsa, sadəcə saydan ibarətdirsə söz kökləri, onda bu söz sıra sayı olacaq. Yəni, din, let, gradus, mesiç kimi sözlər gördükdə bilməliyik ki, bunlar isimdir, bunlara şəkilçi və sufiks artıraraq bundan sifət düzəldilib. Keçirəm üçüncü sualınıza. Близким по смыслу к слову сосредоточиться является. Deməli, bu fraza близким по смыслу. Bu frazanı biz konkret, значит, sinonim sözünün əvəz edə bilərik. Sinonim. Biz deyə bilərik ki, близким по смыслу к слову сосредоточиться. Yəni, сосредоточиться sözünə ən yaxın mənalı söz və yaxud ən yaxın mənalı söz frazası əvəzinə sinonim da yazıla bilərdi. Sinonim qısılova sosredotoçuqca. Bu qəbul suallarımızdan biridir. Şərt sizə iki formada verilə bilər. Bliskin pasnaçeniyu və yaxud sinonim sözü ilə əvəz oluna bilər. Deməli, biz indi burada nəyə baxıraq? Deməli, sosredotoçuqca sözü nə deməkdir? İlk olaraq biz onun mənasını bilməliyik. Sosredotoçuqca fikrini cəmləşdirməkdir. A variantında slidit, izləmək. Разбирать, analiz etmək, götür-qoy etmək, analizировать, bildik ki, təhlil etməkdir, обдумывать, düşünmək bir şey üzərində, götür-qoy etməkdir, o da düşünmək çoxluca, сконцентрироваться isə, сосредоточиться sözü ilə eyni məna verir, yəni fikrini cəmləşdirmək. Düzgün cavab Y variantıdır. İndi keçirəm dördüncü sualımıza. Dördüncü sualımızda deyilir ki, парадам изменяется числительным. Deməli, roda görə dəyişən sayı seçin. Roda görə dəyişən say nə deməkdir? Yəni, bilirsiniz ki, sayılardan sadəcə sıra sayıları
ruda görə dəyişir. Məsəl üçün, пятый день, 5-ci gün. День özü мужской rodda olduğuna görə пятый sözü də, yəni пятый sıra sayıdır, 5-ci. Bu sıra sayının çəkicisi мужской rodda oldu. Əgər olsaydı, məsəl üçün, школа. Onda burada olacaq da пятая школа. Yəni burada demək istəyirəm ki, sıra sayları roda görə dəyişir. Onların roda görə şəkillərinin dəyişməyi nəyidə nasıldır? Onlardan sonra gələn, yəni onların aid olduğu isimdən. İsim женski roddadırsa, sıra sayda женski rodda olar. İsim мужской roddadırsa, sıra sayda мужской rodda olar. Yəni именной sıra sayları roda görə dəyişər. Ancaq digər miqdar sayları roda görə dəyişmir. Sadəcə müəyyənləşdirilir. Məsəl üçün, sto sözü fərq etmir. Ondan sonra kniqa da gəlsə, dom da gəlsə, fərq etmir. Sto-nun şəkilçisi dəyişməyəcək. Sto. Məsəl üçün, sem. Bunun da rodu dəyişməyəcək. Sem kniq, sem, допустим, стульев. Stul мужской roddadır, kniqa женski rodda. Sem stulyev, sem kniq. Heç bir halda dəyişmədi. Çünki bu sayıların özlərinin rodu yoxdur. 3 həmçinin 10 eyni şəkildə. Yəni bu saylardan sonra hansı ismin gəlməyindən asılı olmayaraq bu sayıların şəkilçisi dəyişmir. Ancaq oba sayı bu toplu sayıdır. Hər ikisi deməkdir. Hər ikisi. Bu say oba мужской və средний родда olan sözlərlə işlənir. Məsəl üçün, брат və окно deyə bilərik. Və yaxud стекло. Ancaq, женский родда olan bir isimlə обаны işlətmək istəyiriksə, biz оба yerinə ОБ, Y hərfi ilə bitən hər ikisi sayını yazacaq. Burada J olacaq женский род. Məsəl üçün, ОБ девочки, обе книги, обе ручки və s. Ona görə deyilir ki, bu say oba, roda görə dəyişir. Oba və obe olaraq işlənir. Təbii ki, nəyədən asılıdır? Ondan sonra gələn isimdən asılı olaraq. Bəli, əziz izləyicilərimiz, bugünün test izahımız bu qədər. Əgər siz də bizim dərslərimizə qoşulmaq istəyirsinizsə, məntiq, informatika və xarici dillərdən bizim WhatsApp nömrəmizə müraciət edə bilərsiniz. 077-507-7080 nömrəsinə yazaraq dərslərimizə qoşula bilərsiniz. Eyni zamanda Face, altdan xətt Magister, Instagram səhifəmizə qoşularaq səhifəmizi izləyib, oradakı testləri, sualları cavablandıra bilərsiniz. Rəylərdə suallarınızı verə bilərsiniz. Eyni zamanda dərslərimizlə bağlı dəyişikliklərdən xəbərdar ola bilərsiniz. Bugünlük bu qədər. Sağ olun.